Salam, hər vaxtınız xeyir. Bir neçə gündür ki, plana uyğun olaraq orduda təlim toplanışlarına çağırış həyata keçirilir. Yəni, hər bir ordunun ehtiyatlı olan hissəsi orduda olan yeni silahlarla tanış olmalıdır. Onlardan istifadə qaydalarını mənimsəməlidir. Bu gündə həmin hadisə baş verir. Bunu açıqlamasında Azərbaycanın milli qəhrəmanı, ehtiyatlı olan polkovnik leytinant Vahid Quliyev son günlər baş verən hadisələrdən Xalq Ordu Birliyindən və ordumuzun döyüş qabiliyyətindən danışarkən deyib. Azərbaycanın milli qəhrəmanı bildirib ki, məqsəd ehtiyatlı olan heyəti ordumuzun arsenalında olan silahlarla tanış etməkdir. Gənclər böyük həvəslə orduya gedir, xalq da bunu gözəl qarşılayır. Müharibə şəraitindəyik və həmişə döyüşə hazır olmalıyıq. Bu prosesə yaxından qoşulanları xalqımız alqışlayır. Ermənistan ordusu nə zamansa onların havadarlarının köməyi ilə təxribat həyata keçirmək istəyirsə, Azərbaycan ordusu onların cavabını layiqincə verməyə hazırdır. Ehtiyatlı olan polkovnik leytinant onu da vurğulayıb ki, bugün Azərbaycan ordusu peşəkar zabit, gizir, savuş, müddətdən artıq hərbi xidmət qulluqçuları ilə təmin olunub. Artıq ordumuz yüksək savada və biliyə malik peşəkarlardan təşkil edilmiş bir ordudur. Ordumuzun arsenalında İsrail, Türkiyə, Rusiya kimi silah istehsalında öndə gedən ölkələrdən alınan ən müasir silahlar mövcuddur. Bu silahlardan istifadə edən yüksək peşəkar kadr heyətimiz də var. Keçən ilin sonlarında NATO yetkililərinin belə bir açıqlaması oldu ki, Azərbaycan Silahlı Qüvvələri regionun ən güclü ordusudur. 2016-cı ilin aprel, 2020-ci ilin Tovuz hadisələri də göstərdi ki, bugün Azərbaycan ordusu hansı gücə malikdir. Düşmən layiqli cavabını aldı. Əgər Ermənistanın arxasında duran qüvvələr mane olmasaydı, ordumuz qısa müddətdə torpaqlarımızı işğaldan azad edə bilərdi. 30 il əvvəlki dövrlə müasir Azərbaycan ordusunu müqayisə edən Vahid Quliyevin sözlərinə görə 90-cı illərdə Azərbaycan ordusu adi silahlarla silahlanmışdı. Yaxşı silahların hamısını Rus ordusu buradan gedərkən özü ilə aparmışdı. Peşəkarlıq səviyyəsi çox aşağı idi. Daha doğrusu, peşəkarlıqdan heç danışmaq olmazdı. Çünki ordu əsasən könüllülərdən təşkil edilmişdi. Peşəkar zabitlər çox az idi. Sovetlər dövründə Azərbaycan əsgərləri əsasən tikinti batalyonlarına cəlb olunurdu. Hərbi məktəblər isə Azərbaycan gənclərini bir o qədər cəlb etmirdi. Buna görə 90-cı illərdə ordumuzda peşəkar əsgər və zabit çatışmazlığı vardı. 1994-cü il atəşkəsindən sonra Ulu Öndərimiz hərbi məktəblərin tam peşəkar səviyyədə fəaliyyətə başlamasını təmin etdi. Azərbaycanın milli qəhrəmanının fikrincə, bugün Xalq Ordu Birliyi ən yüksək səviyyədədir. Xalq öz ordusunun yanındadır. Gənclər ordu sıralarına qatılmaq, torpaqlarımızı işğaldan azad etmək üçün can atır. Hamı istəyir ki, orduya səfərbər olsun, döyüşlərdə iştirak etsin.